Salam hörmətli tamaşaçılar, xoş gördük sizi. Sərbəst söhbət verilişi yenə efirdədir. Bugün həm söhbətim çox görkəmli türkoloq alim, dilçi alim, Nəsimi adına Dilçilik İnstitutunun direktoru, filologiya elmləri doktoru, professor, akademik Tofiq Hacıyevdir. Tofiq müəllim, xoş gördük. Xoş gördük. Necəsiniz Tofiq müəllim? Sağ olun, valla. Belə işləyirik, çalışırıq. Televiziyada baxıb neysə görürük, götürürük. Dünya xəbərlərindən xəbərdar oluruq. Həsən bəy Zərdabi deyərdi ki, qəzet insanlara dünya xəbərlərindən məlumat verməklə yanaşı, həm də ana dilini öyrədir. Ana dili adam uşaqlıqda anasından, atasından, bacısından, qardaşından öyrənir. Amma o ədəbi dili nəzərdə tuturdu. Deyirdi ki, həm də insanlara ana dilini öyrədir. İndi onun sözü kimi deyim, biz televiziya baxıb elə həm ana dilimizi öyrəndik, həm də dünya işlərindən xəbərdar oluruq. Şükür Allaha. Biz də ana dilinin daha dərinliklərini sizi kimi müqtədir alimlərin əsərlərindən oxuyuruq, öyrənirik, öyrənməliyik də. Mən istəyirəm biraz keçmişdən başlayaq, Cəbrayıldan, Soltanlı kəndindən. Orada məktəbi qurtarmısınız və gəlib Universitetin Filologiya Fakültəsini fərqlənmə diplomu ilə bitirmişsiniz. Həmin dövrdə də bizdə filologiya sahəsində də çox ciddi acılıq var idi. Yəni, mövzu həddindən artıq çox, klassik ədəbiyyatımızdan başlamış çağdaş dövrə qədər. Ancaq mütəxəssislər çox az idi. Belə bir məqamda necə oldu Tofiq Hacıyev filologiya sahəsini yox, sırf dilçiliyə meyil göstərdi? İlham müəllimin qəribə bir tarixi var. Əvvəla mən orta məktəbdə riyaziyyatı hamısından yaxşı bilirdim. Və mənə də hamı deyirdi, Neft Kimya İnstitutuna, azı deyərdilər, ona geyətiyə, Universitetin Riyaziyyat Fakültəsinə. Mən tərs kimi, uşaq vaxtı, hamı kimi, mən də şeir yazırdım. Mən elə bildim, Filologiya Fakültəsinə girəndə şair olacağım. İş budur ki, Hüseyin indi Kürdoğlu deyirik, onda Alışanovdur. Onunla bir otaqda qalırdıq, o da şeir yazırdı. Gördüm, o elə asan yazır şeirləri, yaxşı. Oturur, yazır, elə bilsən Aşıq Ələsgər yazıb, Səmət Vurğun. Mən də çox zillətlə yazıram. Ondan sonra əl çəkdim şeir yazmaqla. Amma yenə filolog, ədəbiyyatçı olmaq istəyərdim. Bir gün müəllimimiz, rəhmətli Səlim Cəfərov girdi içəri, 2-ci kursun sentyabr idi. Ki, sizi bəs dilçi, ədəbiyyatçıya ayırdıq. Mən də Yaşar Qarayevlə yanaşı otururdum, arxada, 25 nəfərlik sinifdə arxada oturmuşduq. Çağırdı, Q hərfi onda yuxarıda gəlirdi, Qarayev. Yaşar qalxdı ayağa, dedi, dilçi olmaq üçün ədəbiyyatçı, dedi ki, müəllim, icazə verin fikirləşim. Dedi, fikirləş. Oturdu, Yaşar başladı mənim qulağıma təbliğat aparmağa. Tofiq, sən elə dili də yaxşı bilirsən, ədəbiyyatı da, filan da. Və birdən bir qəribə söz dedi. Dedi, mən istəmirəm, biz gələcəkdə konkurent olaq. Mən başa düşmədim nə deyir Yaşar, amma birdən Səlim müəllim mənim adımı çəkdi, qalxdım ayağa. Bircə qalxa-qalxa onu fikirləşdim ki, neysə Yaşar ədəbiyyatçı olmaq istəyir ki, mən də o biri tərəfə dedim, dilçi olmaq istəyirəm. Yəni, mexaniki dedim onu, qeyri-ixtiyarı gəldi söz. Oturan kimi Yaşar qalxdı, dedim müəllim, mən də ədəbiyyatçı olmaq istəyirəm. İndi İlham müəllim, təsəvvür edin, biz universiteti qutaranda 2 aspirant yeri gəldi. Biri dilə, biri ədəbiyyata. Yaşar ədəbiyyata sənəd verdi, mən dilə. Demək, onda başa düşdüm Yaşar nəyə deyilmiş, konkurent olmayaq. Akademiya seçkisində ədəbiyyat üzrə yer verildi, dil üzrə yer verildi. Eyni ildə o akademiya müxbir üzrə seçildi, mən də dil üzrə müxbir üzrə seçildim. Bax, belə mənim dilə gəlməyim bu təsadüfün nəticəsində olub. Amma bizim dekanımız vardı onda, rəhmətli Muxtar müəllim, Hüseyinzadə. Dil müəllimi, qrammatika dərsi deyirdi. Füzulidən də şeirlər deyərdi, Sabirdən deyərdi, gözəl. Deyirdi, təbliğat apardı, yəni dekandır, dilçiydi, istəyirdi ki, uşaqlar dilçiliyə gəlsin. Onda da hamı şeir yazan olmuşdu, hamı ədəbiyyata getmək istəyirdi. Bu ikisi də təbliğat aparırdı ki, dilə gəlsinlər. Deyirdi, heç sizin ədəbiyyat müəllimlərinizdən biri bilir ki, mübtəda nədir, xəbər nədir. Amma görürsünüz, mən Füzulini əzbər bilirəm, Sabiri. Siz də dilə gələndə elə ədəbiyyata da biləcəksiniz.
Və belə bir söhbət oldu. Mən də, yəni onsuz da dilçiliyə geçmişdim, dilçiliklə məşğul olurdum. Gördüm doğrudan bizim dilimiz necə gözəl dildir. İndi təsəvvür eləyin, elə sözlər var ki, elə bilirsən o dünən yaranır. Məsələn, barış sözü var, barışmaq. İndi bu barış sözünün mənşəyinə gedək. Nədən yaranıb bu? Bir yerə getmək, bir razılığa gəlmək üçün, sülh yaratmaq üçün gediş-gəliş lazımdır da. Bizdə varmaq sözü var axı. Gediş-gəliş əvəzinə varış, gəliş, həmin o var sözü varmaq feili. Barmaq şəklində, indi başqa türk dillərində var. Həmin barış sözü, bax, ondan yaranır. Razılığa gəlmək üçün gedib gəlirlər, barış, get, gəl, varmaq, gəlmək. İndi təsəvvür edin, varışmaq, gəlişmək yoxdur, amma varış, gəliş, gediş, gəliş sözü var. Gedişmək, gəlişmək yoxdur. Bax, bu şəkildə, elə bilirsən, bəs bu dünən yaranıb. Amma təsəvvür edin, o zamanki Azərbaycan türkçəsində varmaq əvəzinə barmaq işlənirmiş. Deməli, bu söz o zaman yaranır. Dədə Qorqudun dilində var. Selcan xatınından, Qanturalının arasında ziddiyyət yaranır. Yadınızda Selcan da bir tərəfdən düşüb Qanturalıya kömək edir, düşmanı qırır. Qanturalı deyir, mən səni öldürəcəm. Necə, niyə? Deyir, ayıbdır ki, deyərlər ki, bəs qadın xeylağı gəldi, kişiyə kömək elədi, ordunun məğlub olmasına səbəb oldu. Yəni, belə bir deyək, zarafatvari ziddiyyət gedir. Sonra onlar barışırlar. Həmin barışmaq sözü orada ilk dəfə Dədə Qorqud kitabına işlənir. Onlar barışdılar, soruşdular, qucaqlaşdılar filan və belə bir şəkildə gedir. Yaxud ümumi türkçə deyirik, Oğuz dilləri deyirik. Yəni, Qıpçaqdan, Karluqdan fərqləri var. Deyək ki, gil səsi var. O bir türklər, Orta Asiya türklərində, Oğuz dilidir də Türkmən dili. Türkmən dilində G yerinə Q işlənir həmişə. O şəkildə. Yaxud Türkistan türkçəsində Qağan deyirlər. Bizdə Xaqan deyirlər. Şairimizin 11-ci əsrdə ləqəbi nədir? Xaqani. Yəni, orada Qağan deyiləndə, burada Xaqan deyilib. Yəni, Azərbaycan türkçəsi öz xüsusiyyətini saxlayırmış, burada varmış. Yaxud Gəncək türk tayfalarından birinin adıdır. Bizdə Gəncə şəhəri var. Nizami Gəncəvi. Yəni, orada Kəncək şəklində gedir. Amma bizdə Gəncə və Gəncəvi Nizami. Yəni, türkçələrin içərisində Azərbaycan türkçəsinin özü formalaşa gəlirmiş. Öz xüsusiyyətlərini qazanırmış. Qonşu dillərlə ünsiyyətdə olurmuş. Deyək ki, ərəb dili ilə, fars dili ilə özünün muxtariyyətini qazanırmış. Bax, belə bu mənada indi təsəvvür eləyin. Hansı xalqın tarixində, dilinin tarixində tapa bilərsən ki, 7-ci əsrdə yazılmış əsərin dili bugünkü kimi səslənsin. Deyək, o məşhur şeirində Dədə Qorqudda deyir, güz almasına bənzər al yanaqlım, 100%'dir. İndi Qanturalı Selcan xatuna nətər deyir, qar üzərinə qan dammış kimi al yanaqlım. Qardaş, elə bir büyün deyilir bu. 13 əsr bundan qabaq deyilir. Yəni, Azərbaycan dilinin qrammatik quruluşu, əsas lüğət fonunu gör, nə dərəcədə qədimdən formalaşılmış. Bax, belə şeylər var. Yəni, deyək ki, Füzuli milli ədəbi dilimizin banisi sayılır. İndi deyirlər, Puşkin Rus ədəbi dilinin banisidir, milli ədəbi dilin. Puşkini bugün oxuyurlar, başa düşürlər. Bizdə Füzuli bugün o cür başa düşülmür axı. O anlaşmanı nəzərdə tuturlar. Deyirlər, yox, bu ərəb dilidir, fars dilidir, o şəkildə. Füzulidə işlənən frazeoloji ifadənin biri yoxdur ki, büyük olmasın. Büyün olan söz dəyişdirici şəkilçi, qrammatik şəkilçi. Biri yoxdur ki, Füzulidə olmamış olsun. O ayrı şeydir ki, deyək ki, məsələn, Füzulidə qaş-göz ilə danışma ifadəsi var. Ərəb sözlərlə istifadə edir, deyək ki, deyir, onda deyir, bir səhv qız oturdu, bir səhv olan, Məcnunla, Qeysinlə deyil, üzdə oturmuşmuş, deyir ki, keyfiyyət halı qılmağa faş,
İndi burada ərəbcə gedir. Halını, vəziyyətini faş eləmək, aşkar eləmək. Keyfiyyət halı qılmağa faş gəlmişdi təkəllümə gözü qaş. Gözü qaşla danışırlar. Gözü ilə edərdi bu sualı, verərdi qaşı ilə o cavabı. Qaş gözüdən danışmaq. Himcimlə danışmaq. Həmin bu ifadə onun dilində o şəkildə var. İndi deyək ki, Leylinin təsviri var. O portreti deyir ki, şahbazı baxışlı, ahı gözlü, şirin hərəkətli, hərəkət uşağa deyilir, ne şirin uşaqlı, şirin hərəkətli, şəhd sözlü. İndi bundan sonra gəlir ki, rahu rəvişi müdamı qəmzə. İndi rahu rəviş farsça gəlir. Oturuşu, duruşu, yerişi. Müdam sözünü mən orta məktəbdə oxuyanda müəllimləri mənə deyirdi, dərslikdə vardı o zaman. Müdam, rahu rəvişi müdam qəmzə, başdan ayağa tamamı qəmzə. İkinci misal görürsən, tamam türkçə gedir. Deyir ki, ayrıqca şəklü, şəkil, ayrıqca, ayrı sözü. Xoşca peykər, xoşca sözü məlum, peykər də surətdir. Yaxşıca sənəm gözəlcə dilbər. Təsəvvür edin, ayrıqca ərəbcə xüsusi sözü var. Onun mənasındadır ki, xüsusi şəkildə Leylinin belə təsvir. Yəni bu gözəl, yəni təmiz türkçədir. Yəni necə ki, cənnət sözündən qabaq türkçəyə uçmaq sözü vardı, cəhənnəmdən qabaq damı sözü işlənirdi. Eləcə də o deyək ki, xüsusi sözü gəldi, ayrıqca sözünü sıradan çıxartdı, ədəbləyə. Bax, bu ayrıqca daha dilə yatımlıdır. Ya, əlbəttə, işlətçiydi, o qalacaqdı. Ona görə hələ anlaşma sözü o demək deyil ki, bu ədəbi dilin o qədimliyi deyil. İndi mən dedim bir şey oxumaq istəyirəm sizə. Oxuyun. Demək, indicə gördüyünüzdə mən Yaşar Qarayevdən danışdım. Bəli. Yaşar mənim dostumdur, qardaşımdır. O çox istəkli adamdır. Onun Əli bəy Hüseynzadə haqqında yazısını 2-3 cümləni oxuyuram sizə. Görün nə qədər Rus-Avropa sözləri işlənir. Deyir, ənənəvi süjet qurma prinsiplərini saxlasa da Əli bəyin əsəri modernist sözü, modernist nəslin ilk maraqlı nümunələrindən biri kimi təsir buraxır. Bir neçə süjet xəttinin kontrapunkt axarı əsəri məhz modernist arxitektonikasını yaradır. Simvolların polifoniyası sistemi asosiyativ edir. Asosiyativ planı gücləndirir. Ümumiyyətlə, modernist simvolika əsərdəki alagizmi hazırlayır və gücləndirir. İndi təsəvvür edin. Yaşarın bu sözləri bütün bir filologlara aiddir mi? Tələbə filolog da bilir, o biri də bilir. Füzulinin hansı mətnində Yaşarın işlətdiyi bu Rus-Avropa sözləri qədər ərəb-fars sözü var. Yəni, o zaman Füzulinin dilində ərəb-fars sözünün çox işlənməsi o demək deyil ki, onda güya Azərbaycan dili o vəziyyətdə idi. Leyliyə anası deyir ki, qızsan, ucuz olma, qədrini bil. Bu, Leyli anasının dilindən çıxan sözdür və bu o zamanki Azərbaycan dilidir. O zamanki Aşıq Qurbanı deyirdi, başına döndüyüm ay qəşəng bəri adətdir, dərərlər yaz bənəfşəni. 16-cı əsr. Həmin o, necə bugünkü türkçəmiz kimi səslənir, deyək ki, bu da o cür ki, qızsan, ucuz olma, qədrini bil. Neçin özünə ziyan edirsən, yaxşı adını yaman edir. Bu şəkildə. Bizdə elə bir adı danışıq dilidir. Və bəli, deyir ki, oğlan əcəb olmaz olsa aşıq. Aşıqlı işi qıza nə layiq? Bax, bu şəkildə, bu bizim bugünkü dilimizdir. Bizim dilimizdə, bax, bu cür o giləy-güzarı indi deyirlər, o Füzulinin milli ədəbi dilinin banisi olmasına xor baxanlar ki var deyirlər. Yəni, o şəkildə o dili o şəkildə çalan əruz vəznidir. Əruz vəzni görürsünüz, Əlağa Vahid də dünən yazırdı, onun dili ilə o birilərinin dilində fərq var. O əruz vəzni bunları çəkir. İstər-istəməz tələb edir. Bəli, istər-istəməz. Çünki Füzulidə də hətta bir-iki yerdə pozulma gedir. Deyək ki, ata-ana əvəzinə atə-anə deyir, vəzn tələb edir, o şəkildə işlədir. Ona görə vəzn onu tələb eləyirdi, o deyilirdi. Yadınızda o deyirdi ki,
ol səbəbdən farsı ləfzi ilə çoxdur nəzmi kim, nəzmi nazik türkü ləfzi ilə ikən düşvar olur, çox çətin olur. O vəzinlə əlaqədar şeylər deyir ki, rabitəyə girmir bu şəkildə və özü də deyir ki, məndə tövfiq olsa bu düşvarı asan eylərəm. Nobahar olur, dikəndən bərgi gül ishar olur. Yəni, o özü çalışırdı ki, bu dili elə eləsin ki, anlaşıqlı olsun. Yəni, deyirdi ki, xəlqə ağzın sirrini hər dəm qılır ishar söz, o xalq üçün yazırdı. Düzdür, bir zaman bizdə belələri vardı ki, deyirlər, Füzuli bir qrup adam üçün yazır. Füzuli cəmaat üçün yazır, xalq üçün yazır. Və özü də o məktubları var ayrı-ayrı tarixi şəxsiyyətlərə. O cəmiyyətin, biz o məktublara baxanda cəmiyyətin necə yüksək səviyyədə olduğunu görür. Füzuli əgər bilsəydi ki, onun ətrafındakılar onu başa düşməz, o dildə yazardı, qətiyyən yazmadı. Deməli, o zamanki cəmiyyət o dili qavramağa hazırdı. İndi görürsən, Yaşarın dili bizim üçün bugünkü ədəbi dilimizdir, amma nə qədər Avropa sözləri işte. Düzdür, heç dilə yatımlı da deyil. Bəli, o halbuki qarşılıqlığını tapmaq mümkündür. Mümkündür. O da bir dərdimizdir, İlham müəllim. İndi onu sual verəcəm sizə, Toyman. Burada Həsənoğlunun da bir qəzəl var türk dilində. Nəsiminin də Azərbaycan türkçəsində. Apardı könlümü bir xoş qəmər yüz can fəza dilbərdə, dilbər dilbəri şahid, nə şahid, şahidi sərvər. Mən ölsəm sən büt şəngül, sürah eyləmə gülgül, nə gülgül, gülgül badə, nə badə, badə əsbər. Demək, onu, biz hamımız onu Azərbaycan dilində qəzəl deyirdi. Rəhmətli Cavad Heyət dedi ki, bu müləmmədir. Müləmmə də misranın biri bir dildə olur, biri o biri dildə. Bax, bu müləmmədir. Birinci misra türkçədir Azərbaycanda, ikinci farsça gəlir. Ona görə görürsünüz, ikincidə hamısı fars sözləri gəlir. O şəkildə. Yəni onda bu dil var idi. Onu demək istəyirəm ki, Azərbaycan türkçəsinin təşəkkülü bizim eradan əvvələ gedir. Təkamülü də tutaq 10-cu əsrdə xüsusən və s. Sırf Füzuli ilə başlanır da ədəbi dilimiz, elmi şəkildə olsa nəzəridir. Yox, elə bilirsiniz. Məsələn, milli ədəbi dillərin yaranma prinsipləri var, ümumi dilçilikdə. Deyək ki, Marks deyərdi ki, ilk kapitalist milləti İtalyanlar. Və elmi nəzəri dilçilikdə də fikirdir ki, milli dil, yəni o xalqın dili nə vaxtdan yaşarır, milli dilin üstünlükləri var, o kapitalizmlə yaranır. İndi biz bunlar klassiklərdir, bunların vaxtı ilə, onların əsərləri ilə yaşamışıq, tərbiyə olmuşuq. Amma indi onlara xorda baxa bilmərək. Onlar böyük alimlərdir. Marks o cür deyirdi. Amma Lenin deyirdi ki, Avropada kapitalizmin gördüyü işi şərqdə mərkəzləşmiş dövlətlər gördü. Bizdə mərkəzləşmiş dövlət yaranıb Səfəvilər dövründə, Xətainin dövründə, elə Füzulinin dövründə. Yadınızda Kişvərinin sözü var ki, deyir, Kişvəri Özbəkistanda təhsil alıb, Səmərqənddə təhsili Özbək dilini bilirdi. Deyir, Kişvəri şeiri Nəvai şeirindən əskik iməz, bəxtinə düşsəydi bir Sultan Hüseyni Bayqara. Sultan Hüseyin Bayqaranın zamanında yaşayıb, ona görə Nəvainin qədri bilindi. Amma deyir, mənim elə yiyəm yoxdur. İndi görürsən, onun Nəsimidir. Əgər Füzuli olmasa, biz Nəsimidən Füzuli kimi yapışacağıq. Amma Füzuli ondan birbaş yuxarıdır, o var. Nəsiminin dövründə mərkəzləşmiş dövlət yoxdur. Xətainin dövründə mərkəzləşmiş Səfəvilər dövründə yandı. Ona görə də o milli ədəbi dil, mərkəzləşmiş dövlət ideyası ticarət mərkəzi ümumiləşir. Mədəni mərkəz ümumiləşir, gəlir ölkənin müxtəlif bucaqlarından. O, sarayda Şah İsmail Xətai türkçə danışır. İndi kimin ağzı nədir? Sarayda Şah bir dildə danışır. Orada təsəvvür elə o biriləri vəzir, vəkil, o biri farsça danışıydı. Ola bilməz. Mümkündür. O, bu cəhətdən o Ramiz müəllimin, akademik Ramiz Mehdiyevin Şah İsmail ilə bağlı yazıları var, çıxışları var filan. Orada bu məsələlərə yaxşı işarə edir ki, yəni dövlətçiliyin yaranmasında, o sarayın özünün yaranmasında şəxsin özünün şəxsiyyəti, onun özünün milli düşüncəsi mühüm rol oynayır. Dövlət başçısı nə şəkildə danışırsa, mənsub olanlar da o dildə danışır.
Xətayı görürsünüz, divan yaratdı Azərbaycan dilində, əsərləri yazdı, dəhnamə yazdı. Onda belə çıxır ki, Tofiq müəllim, əsas ədəbi dilimizin formalaşması, daha doğrusu qəbul olunan dialekt mütləq o mərkəz şəhərlərin dialekti üstünlük təşkil edir. Dilçilikdə o fikir var ki, ədəbi dilin əsasında duran dialektin terminoloji adı da var. Ona koyne deyirlər. Yəni Paris dialekti fransız ədəbi dilinin əsasında durur. Moskva dialekti deyirlər Rus milli ədəbi dilinin əsasında. O elə var. İndi deyək ki, mən bayaq dedim, ilk İtalyan kapitalist milləti deyilirsə, deməli İtalyanlar 14-cü əsrdə İtaliyada kapitalizm yaranır. İtaliyada qəzet çıxmağa başlayır 14-cü əsrdə. Amma İtalyan ədəbi dili nə vaxt formalaşıb? İtalyan ədəbi dili hələ 19-cu əsrə qədər formalaşıb qutarmamışdı. Mən 20 il bundan qabaq bir İtalyan ədəbi dili haqqında məruzə elədi bir xanım, qulaq asdım. Dedi ki, İtaliyada bugün rəsmi dil İtalyan dilidir, ədəbi dili. Yazıçılar əsərləri dialektlərdə yazırlar. O şəkildə. Eduard da Filippin Neapol ləhcəsində Romada tərcüməçi ilə oxuyur. Yəni, bax, o mərkəzləşmə söhbəti odur. İndi bizim milli ədəbi dilimizdə nə vaxtdan başlayır? 16-da başa çatır. 16-da başa çatır. Formalaşır da. Bəli. Ki, ta ondan sonra o yana getmək yoxdur. Ondan sonra təsəvvür edin, bizim milli ədəbi dil 16-cı əsrdə sabitləşməsəydi, xanlıqlar dövründə bu dil məhv olub gedəcəkdi. Hərə, o dediyimiz yəni, hərə Qarabağ dialektində, Şəki dialektində, ondan filan... Qazax, Gəncə, Borçalı dialektində. Hərəsi bir dialektdə yazılır. İndi biz Dədə Qorqudun yubileyini keçirdik. 7-ci əsrin abidəsi qəbul elədi. Bütün dünyada bunu qəbul elədi. İndi dünya qəbul edib onun üçün. Mənim sertantım müdafiə edib Dədə Qorqudun leksikası, Dədə Qorqudun sözünün, leksikonunun 90% bugünkü Azərbaycan dilində var. Halbuki, deyək ki, bizim Muradxan müəllimin o tədqiqatı var, Rus milli dilindən danışan Lomonosovun dilindən 2 söz tapır müasir Rus dilindən. 2-3 də fonetik fakt deyir ki, Rus milli dili Lomonosovdan başlayır. Halbuki Lomonosov heç kəs oxuyub başa düşmür və orada da Rus milli dilindən dediyim kimi o 2-3 element var. Amma o yerdə ki, biz Dədə Qorqudun leksikonunun 90%-ni müasir dildə görürük. Demək, milli dil oradan başlayır, inkişaf eləyə gəlir və Füzulidə o başa çatır. İndi Füzulidə çoxdur ərəb fars sözləri. Heç kəsdə Füzulidəki qədər ərəb fars sözü yoxdur. Amma heç kəsdə Füzulidəki qədər türk sözləri də yoxdur. İkisinin ahəngini yaradıbdır. Demək, birinin, deyək ki, leksikonu, lüğət tərkibi ehtiyatı 10.000-dir. Onun, deyək ki, neçə faizi olur o. Amma Füzulinin leksikonu 20.000-dən yuxarıdır. O 20.000-in demək içində ərəb fars sözü də çox görülür. Türk sözü biraz az görür. Amma türk sözü də o birilərindekindən çoxdur. İş budur. Tofiq müəllim, sizin əsərlərinizdə mən həmişə rast gəlirəm, Dədə Qorqud kitabı ifadəsini işlədirsən. Bax, bir sıra yazıçılarımız, alimlərimiz nədənsə fars ibarəsinə üstünlük verir. Kitabı Dədə Qorqud. İlham müəllim, o da bizim dərdimizdir. O da bizim dərdimizdir. Təsəvvürlə Rus onu deyir ki, Kniga Moyego Dədə Qorquda. İngilis Buch Dədə Qorqud filan işlədir. Onu qeydə alan var ki, Dresden nüsxəsində. Üstündə yazır ki, Kitab-ı Dədəm Qorqud Əl-Alisan-ı Taifə-i Oğuzan. Oğuz dilində yazılmış Dədə Qorqud kitabı. Türkiyə türkləri yazır Dədə Qorqud kitabı. Bizdə siftədən o dəbə düşüb elə Kitab-ı Dədə Qorqud orada yazılan. O cür elə mən onu hər yerdə elə yazıram Dədə Qorqud kitabı. Ədəbiyyat tarixi kitabı var, o 6 cilddir. Orada birinci cilddə Dədə Qorqud 100 səhifə mən yazmışam. Onu Yaşar sifariş verdi. Tabii üzr istəyirəm. Dedi, neçə adama sifariş vermişik, yardım. Mən də dedim, ki, mən deyil ki, yazdım, onu qəbul elədilər. Və o çapa gedəndə mən xahiş elədim, onun kitabı Dədə Qorqud yazmayın. Yəni, ədəbiyyat tarixində bu saat o cür gedir, Dədə Qorqud kitabı. Niyə belə eləməliyik? Niyə öz dilimizdə? Yəni, bu əsərin adı nədir, hələ heç onu biz bilmirik ya.
o kitab o adından kitabxanada qeydə alınıb. Bəlkə o Dədə Qorqud dastanlarıdır, bəlkə ayrı şeydir. O qeydə bəlkə alındı. Dədə Qorqudun söyləmələri. Bəlidir, o tamam doğrudur. O şəkildə ola bilir. O cür götürüb hərfən onu işlətmişik. O tamam doğru deyirsən. Elə bil bizdə əcnəbiçiliyə bir həvəs var. Onda da elə bil bizə modernist deyirlər. Hətta bu muğamlarımızın deyilində də var. Bayatı Şiraz, Bayat İsfahan, Bayat Qacar bayatsıdır, İsfahan bayatsıdır, Şiraz bayatsıdır. Bunu öz dilimizdə niyə işlətmirik? İndi Üzeyir bəyin zamanında deyilirdi. Amma ondan bəri nə qədər ədəbidir. Üzeyir bəyin özünün elmi dilinə baxırsan, Məşədibadı yazan, Arşın Malalanı yazan, Üzeyir bəyin dilində görürsən izafət tərkibləri var. O elmi dildə, elmi. O dil onda elə idi, elə yaradılmış. O tamam doğru deyirsiniz, onu işlətmək lazımdır. Mütləqa, çünki özdə bu Qacardır da bizdə ya. Özdə bayatı söz axı farslarda yoxdur, bizimdir də bayatı, türklərindir də. O cənublu var, deyir ki, nə bilim, Təbriz segahını eliflər bayatı Şiraz. Şiraz eliflər. Şirazın deyil axı, bu buranındır deyir. O Təbrizindir. Sonra Ərdəbilindir, ondan sonra Urmiyanındır. Bunlarındır. Var da, məsələ Qarabağ şikəstəsi var, Qaradaş şikəstəsi var, Təbriz şikəstəsi, Şirvan şikəstəsi. Bir dənə şikəstəyi fars deyir, fars şikəstəsi də bu da. Elədir, doğrudur. Bir də, bizim 30-cu illərdə o teatr ki, dövlət təsisatına keçmişdi 1919-cu ildə, artıq 30-cu illərdə, hətta 50-ci illər, 60-cı illərin əvvəllərində bir sıra sənətkarlarımız səhnə danışığında nun səqiri işlədirdilər. Yəni, biri var deyir, dəftərini mənə ver, bir də deyir, dəftərini mənə ver. Yəni, sənin dəftəri. Amma dəftərində ola bilər Həsənin dəftəri, Məmmədin dəftəri, Vəlinin, məsəl üçün deyir. Bu nun səqir hərfini, səsini bugün bərpa eləmək mümkündürmü? Bu bizə nə verə bilər və yaxud ona ehtiyac yoxdur, ya var? Onu bərpa eləsən nə var? Əmirdir verərsən bərpa olunar. Yazıdır da əmirinə verər. Bu dil deyil ki, orfoqrafiyadır. Amma indi bayaqlarsa siz o koyunu söhbət elədiniz. Ədəbi dilin əsasında hansı dialekt durur? O mədəniyyət mərkəzi olan yer. Demək, bizim iki mədəniyyət mərkəzimiz olub tarixin. Cənubda Təbriz, şimalda Şamaxı. Yəni, ölkənin paytaxtı Şamaxı idi. 1859-cu il zəlzələsində ki, yerlə yeksan oldu Şamaxı, paytaxtı köçürdülər, Bakıya, Çarın əmri ilə gəldi. Bu dialektin heç birində sağırının yoxdur. Ona görə də mən hesab edirəm ki, o sağırının bizə çox qədimdən gəlir. Yəni, Orxun Yeniseydən gəlir. Yəni, sağırının bizim özümüzdə olub. Görürsünüz, onun hətta qədim ilkin forması n-qıdır, yalınqız. Görürsün, birindən n gedib yalnız olub, birində q gəlib yalqız qalıbdır o şəkildə. Yəni, bu forma olub tarixən. İndi Orxun Yenisey yazısı 8-ci əsrin abidəsi. O, Göytürk dövlətinin ədəbi dil nümunəsidir. Göytürk dövləti də gəlirdi Monqolistan sərhəddindən Qaradənizə qədər. Azərbaycan da onun içində idi. Mən də hesab edirəm ki, həmin o vaxtki Göytürk dövlətinin, Ümumtürk dövlətinin ədəbi dilinin Azərbaycan dilinə o da təsir olub. Təsir olub və Sağır Nur ondan qalıb. İndi deyirsiniz ki, ora hara, bura hara, Monqolistan sərhəddi, Göytürk dövləti, burada Azərbaycan. Mən bir əhvalatı, bu ədəbi dil tarixini çapa verdiyim ərəfədə eşitdim, çox qəribə, ona görə də onu səhifənin ətəyində yazdım. Dedilər ki, Naxçıvanda ərə gedən qızı tərifləyirlər də, gəlin götürmək istəyir, tərifləyir. Deyirlər ki, qızı tərifləyəndə gözəldir, göçəkdir falan, bir quyruğu düyülmüş atdır. Demək, bunu yaxşılıq əlaməti kimi deyirlər, quyruğu düyülmüş at. İndi təsəvvür eləyin, həmin quyruğu düyülmüş at, həmin Orxun Yenisey abidəsində, Tonyukuk abidəsində belə gedir ki, bu türk budunqa yarıqlıq, yağıq kəltürmədim. Bu türk tayfasının üstünə mən yaraqlı, silahlı yağı gətirmədim. Tögünlük atıq yügürtmədim. Quyruğu düyülmüş at yügürtmədim. Demək nədir? Döyüş zamanı atın quyruğunu düyürdülər. Ki,
yellənməsin, qılınca toxunmasın, nə bilim, at sözü qıvraq olsun, zirək olsun. Demək, bizim o vaxt babalarımızın, ulu babaların, ulu türklərin, Türkistan türklərinin işlətdiyi ifadə Böyük Naxçıvan dialektində qalıb. O ifadə, o adət ki, yəni quyruğu düyülmüş gəlin, qadın, qız qoçaq deməkdir. Ondan sonra dirbaş deməkdir, fərasətli deməkdir. Bax, o mənanı ifadə edir. Yəni, ona görə də bizə qəribə gəlməsin ki, Orxun Yeniseyin filan dil hadisəsi Azərbaycan dilində əks olunur. Və elə belə söhbətimizdə dedim, yadınızda, orada Xaqan deyirlər. Biz Xaqan deyirik, Xaqani şairimizdir o şəkildə. Yəni, Azərbaycan dili özü öz keyfiyyətlərini qazana gəlib. İndi Sağır Nunu Həsən bəy Zərdabi Mirzə Fətəli Həsən bəyə yazırdı ki, sənin Şirvan şairlərin Nuni Səğir adlı bir hərfin olduğunu bilmir. Səs gərək deyildi. İndi o vaxtki terminologiyadır. Həsən bəy də ona ayrı cavab verir ki, oturmuşsan Tiflisdə, qabağında çay, qəhvə, oturmuşsan, mən də burada palçığın içində, gəl qılçalarına çərmələ, gör nələr olur. Yəni, buradan yazanlar Əlivi yazırdı, Gözüvi yazırdı, Bakıdan, Şamaxıdan yazanlar. Amma orada əlini, gözünü, o siz deyən Sağırının olmalıydı. O, ərəb əlifbasından biz Latına keçənə qədər qalırdı. Hətta Latında da qaldı, o 40-cı ilə qədər. 40-cı ildə Kirilə keçəndə qəbul eləmədilər. Latında bir buyruq oldu. Səməd Vurğun nə qədər onda dava elədi, filan elədi, dedilər, yox, bu davalıq deyil. Yəni, orada bir məntiq də var ki, deyək, dünyanın heç bir dilində, o dildə olan səs qədər hərf yoxdur. Onun əlifbanı doldurmağa da ehtiyac yoxdur. Hər halda səs kimi saxlamaq olar. Əlbəttə, o tarixiliyi də bərpa eləmək üçün. Amma, qardaş, hələ o Sağırın onu deyilsə, bizim əlifbamızda elə şeylər var, biz heç onu, mən hesab edirəm ki, əlifbamızda biz islahat aparmalıyıq. Yadınızda ya, yu, ye işlənirdi. Rusun dövründə biz onu dəyişdik, Azərbaycan elədi. Türkoloqları, Moskva türkoloqları bizi müdafiə elədi ki, deyirsən çay, sözün kökü türk dillərində, ilçağı dillər bilinməlidir, çay. Deyirsən çaya getdim, ya falan. Sözün kökü hara etdi? Getdi. Demək, o ya qoşa səsli hərf olmaz. Ayırdılar çay, bir də a-yı, bir də a ayırdılar. Amma biz başımız qarşı bizdə də olmalıdır. Sən görürsən, g-nın üstünə işarə qoyub g oxuyuruq. Halbuki g-nın üstünə qoyulub oxunmalıdır o. Yaxud x-nı biz o vaxt qəbul eləyəndə mən təklif elədim ki, k-yə quyruq qoyub c oxumuruq, ç-yə quyruq qoyub c oxumuruq, gəlin h-yə də quyruq qoyaq, x oxuyaq. İndi görürsən, cəmaat seks oxuyur, sexləri. İndi o ayrı şeydir ki, biz niyə onu emalatxana yazmayaq, sex yazaq ki, onlar deyil olsun. Amma o bir cəhətlə biz əlifbamıza da müəyyən Çox maraqlı bir məsələyə toxundunuz, Doğum. Sizi də Milli Elmlər Akademiyası Dilçilik İnstitutunun direktorusunuz, yaxşı, geniş planlarınız var. Həm istəyirəm ondan danışasınız. Həm də Yazıçılar İttifaqı qurultayında da gözəl bir söz dediniz ki, hava alanından şəhərə gələndə yad adam bilməz ki, Azərbaycana gəlir. Bugün ticarət obyektlərinin, yaşa obyektlərinin və yaxud reklamların və yaxud otellərin böyük əksəriyyəti elə dildədir. O məktubat demiş, mən tarix nadirlik oxumuşam yarısına kimi başa düşmürəm onu. Buna qarşı necə mübarizə aparmaq olar? Bu dərəcədə alidəçilik düzdürmü sizcə? Müəllim, bu da bir yaralı şeydir, siz tərpətdiniz. Deyirlər indi ki, qloballaşma dövrüdür. Qloballaşma da indi əslində güya mədəni inkişaf irəliləyiş filandır. Yadınızda Füzuli deyirdi ki, yaxşı görünür surəti məhvəşlərin, amma yaxşı nəzər etdikdə sərəncamı yamandır. Bu qloballaşmanın adı görükür ki, mədəni yüksəliş. Amma bilirsiniz ki, bu qloballaşmanın alt qatında yüksək demək, inkişaf eləmiş dövlətlər, adlı sanlı dövlətlər, onların dilləri, kiçik dilləri, kiçik mədəniyyətləri udmaq məqsədi daşıyır. İndi təsəvvür edin, bizim prezidentimiz İlham Əliyev bunu nəzərə aldı, sərəncam verdi. Qloballaşma dövründə Azərbaycan dilinin işlənməsinə və istifadəsinə dair sərəncam.
və Dilçilik İnstitutu haqqında sərəncam verdi. Və onun əsasında biz nə qədər çalışdıq, Kemal Abdullah onda bölmə rəhbəridir. Onun rəhbərinə 6 ay biz işlədik, çalışdıq, demək, proqram hazırladıq. Prezident onu təsdiq elədi. İndi həmin o tərtib olunan proqram dövlət tərəfindən təsdiq olunub və o həyata keçirilməlidir. Və həmin sərəncamdan sonra Dilçilik İnstitutunda şöbələr yarandı, yeni şöbələr. Yəni, müasir dövrünə səsləşən qədim dillər və mədəniyyətlər şöbəsi yarandı. Sonra kompüter dilçiliyi şöbəsi yarandı. Sonra biri də monitoring. Həmin monitoring şöbəsinin işi, bax, sizin o dediyiniz şeylərlə mübarizə aparmaqdır. İndi o mübarizəni biz necə aparacağıq? Ora siz də kömək eləməlisiniz. Ora icra hakimiyyətləri də kömək eləməlidir. İndi təsəvvür edin, İlham müəllim. Dərman kağızı vardı. Alırıq, o deyirlər dərman, nə bilim, tərcümə, biz onda qərar da qəbul olmuş, bunların hamısı tərcümə olmalı. Baxıram, nə qədər imla xətası var. Bunu oxuyur, uşaq da oxuyur, məktəbli də oxuyur, qoca da oxuyur, cavan da oxuyur. O qədər, indi bəs bu Dilçilik İnstitutu gedib onu harada düzəlsin? Cəlb eləsinlər, getsin, o gələn yazıları, bəli, mütəxəssislər, onlar düzəlsinlər, islah olunsun o şəkildə. O cür mümkün olan şey deyil. Yaxud xörək adları. Girirsən, əvvələn restoranın qabağından, əvvələn yazıblar restaurant oldu. Restoran deyirəm, restoran yazmalıyım da. Türklər deyilir. O cür yazırlar. Orada xörək adlarına bir gedin, açın, baxın, görün nətər yazılıb. Adlar. Onu xarici gəlib o xörəyə oxuyur. O yəqin dolmanın yerinə dalma deyəcəklər orada. O şəkildə. İli olmaz o cür. Nə bilim, balığın əvəzinə balıq yazacaqlar orada deyilir. Yəni, bunların hamısına nəzarət olmalıdır. Gedirəm küçədə, yazıblar, kimsə təndir çörəyi pişirir, kişiyə asıb, VIP təndir, kişi, Allahın olsun, sən dədən baban VIP işlədib, təndir çörəyini yiyən gərək VIP, neyinə lazımdır onun? Təndir çörəyini yaxşı bir şey. Çörək təmiz olsun, halal olsun. O şəkildə. Yəni, bir növ, İlham müəllim, elə bil ədəbazlıqdır, elə bil o dəbə düşüblər. Sizinkilər işlədirlər newsroom, xəbər otağı əvəzinə, yaxud dəyişmə əvəzinə transfer, mətbuat əvəzinə media. Qardaş, mağazanın nəyi pisdir? Niyə market olmalıdır? Mağaza Füzulidə işlənir, Nəsimdə işlənir, tarixdə işlənir, dədəmiz, babamız hamısı. Mağazaya dükkan deyirdik. Dükkan deyirdik, bəli, türkçəsi də o cürdür, dükkan. Ondan sonrasına mağaza, yəni məxazin, xəzinə sözü ilə bağlıdır. Füzulinin dilində bu var. Niyə bunu mən dəbə düşüb işlətməliyəm market? O birləri də həmçin. Təsəvvür elə, bayağı sözü var da, indi deyim gül kimi söz, yəni bayaqlıq özü yaxşı söz deyil, amma Azərbaycanca bunun ifadəsi var. Banal işlədirlər. Öyle onu qoy dirin ağlı. Kişi banal nədir? Niyə bayağı sözünü qoyub onu işlədirsən? Bayağı deyəndə mənzərə açılır, mahiyyət açılır. Banalda açılır. 3-5 adam bilir. Amma niyə o 3-5 adam bildiği şeydənsən? Və bu dili niyə zibilləyirsən? Ona görə də o dediniz onu düzəltmək olar mı? Niyə düzəltmək olmur? Amma düzəltməyə çalışaq. Hamımız əlbir olaq. Bəli, əlbir olmaq lazımdır o şəkildə. İndi Tofiq müəllim, get-gedə türk dilli dövlətlər bir-biri ilə daha yaxından əlaqə saxlayırlar. Həm mədəni əlaqələr, həm iqtisadi əlaqələr, həm siyasi istiqamətdə münasibətlər və s. Tamamilə yeni mərhələlər ortalığa çıxır. Bu reallıqda da hər ölkənin özünün varlığı bir daha təsdiq olunur, qüdrəti təsdiq olunur. Bununla belə ifadələr də işlənir ki, biz ortaq türk dili yaratmalıyıq. Ancaq bir akademik kimi, bir bu işin bilicilisi kimi Tofiq müəllim və bu kitabı da yazmışsınız, deməli, Türklər üçün ortaq ünsiyyət dili. Bu daha yaxşıdır ki, ünsiyyət dili. Bu ünsiyyət dilində yenidən bir türk dili yaratmaq lazımdır, yaxud ünsiyyət üçün daha vacib olanı götürməliyik Tofiq müəllim. Bu rəhmətli Qasparaldan gəlir, Əli bəy Hüseynzadədən gəlir. Yəni, yeni dil yaratmaq, yeni ədəbi dil.
bunun planını Qaspıralı ayrı cür vermişdi ki, tədris getməlidir bir proqramla, bütün Türk dövlətlərində. O tədris onlara bu dili öyrətməlidir. Yəni, tərcümanın dilini biz Həyat qəzetinin dilindən daha asan başa düşürük. Kırımda çıxan o qəzetin dilini. Özbək də başa düşürdü, Tatar da, Türkmen də hamısı başa düşürdü. O sistem getdi, Qaspıralının o işi təsəvvür edin, gedirdi. Samayloviç qurultayda 26-cı ildə, Türk-Alorcu qurultayda dedi ki, mən Daşkənddə, Qazanda, Bakıda olmuşam. Orada gənclər görəm, hamısı eyni dildə danışırlar. Yəni o Qaspıralının məktəbini keçmişdilər. Tərcüman qəzetini oxuyurdular. O dildə, onda o tədris proqramlarında o dil tədris olunurdu, bilirdilər. Amma Oktyabr inqilabı gəldi, məşhur inqilab, hamısı alt üst oldu, getdi. O iş dayandı. Müsavat dövründə, Cumhuriyyət zamanında o dil yenə də qalırdı. Yenə həmən bax o ortaq dilə meyil gedirdi ki, o tədris prosesində əmələ gəlməlidir, İlham müəllim. Yoxsa elə-belə şəkildə heç kəs öz dilindən əl çəkməz ki, mənim Füzulim var, mənim Mirzə Ələkbər Sabirim var, Səmədxulum var, olmaz bu şəkildə, bunu dəyiş, təzədən ged o dil. Mən 96-cı ildə dil qurumunda, qurultayda çıxış elədim. Dedim ki, ortaq türk dili yaratmaq, bu Don Kixotluqdur. Heç kəs təzə dil yarada bilməz və özü də bu dil yaramaq üçün gərək Türk imperiyası yarana və bu imperiya 600 il yaşaya. Ondan sonra o dediyim kimi Orxon Yeniseyin dili ki, Azərbaycan dilinə təsir eləyirdi. O şəkildə o proses gedə bilməz o dil. Bugün belədir, səhər ayrı siyasi şərait əmələ gəlir. Ona görə mən belə hesab edirəm ki, orada da təkliflərim, orada da alqışladılar ki, dedim, ortaq ünsiyyət dili. Yəni, biz Özbəkistana gedirik, Daşkənddə Özbək məni başa düşmür, mən ona. Rusça danışıb bir-birimizi başa salırıq. İndi gedirlər filan şəhərə İngiliscə danışır. Biz türkçələrdən birini, hansı olur olsun, bircəciyini, türkçələrdən birini öyrənək, onu hamımız ünsiyyət dili kimi işlədik.